Xəbər verdiyimiz kimi, Bakıda Teknofest Azərbaycan Aviasiya, Kosmos və Texnologiya Festivalı keçirilir. İndi biz yenidən Teknofest Azərbaycanın təşkil olunduğu dəniz kənarı bulvara bağlanırıq. Hazırda əməkdaşımız Röya Qarabağlı bizimlə birbaşa bağlantıdadır. Salam Röya, buyur, söz səndədir. Hər vaxtınız xeyir olsun. Bir daha sizi möhtəşəm Teknofest 2022-dən salamlayırıq. Bəli, bir neçə saat öncə Teknofest 2022-nin açılışı oldu. Elə açılış mərasimində də çox ciddi mesajlar verildi. Qeyd olundu ki, bəli, sabahları kəşf edirik, səmaları fəth edirik. Bəli, həm Azərbaycan gəncləri, həm Türkiyə gəncləri səmaları fəth etməyə, innovasiyalar, texnologiyalar sayəsində uğurlar əldə etməyə çalışır. Eyni zamanda digər bir həssas məqam ondan ibarətdir ki, bəli, Teknofestin keçildiyi vaxt artıq Qarabağımız azaddır və Qarabağın yenidən qurulmasında, onun yenidən dirçəldilməsində yeni texnologiyaların, innovasiyaların, gənclərin ideyalarına çox mühüm ehtiyac var və bu baxımdan bu festivalların əhəmiyyəti çox vacibdir və qeyd edim ki, bütün dünyanın gözü Teknofestdədir, Bakıdadır, Xəzərin sahilindədir. Bundan öncə də qeyd etdik efirlərimizdə ki, müxtəlif qurumlar, müxtəlif stendlərlə təmsil olunurlar, müxtəlif yeniliklərlə təmsil olunurlar. Biz elə hazırda Asan Xidmət Mərkəzinin stendində və burada təqdim olunan, nümayiş olunan layihələr barədə bizə ətraflı məlumatı Asan Xidmətin İnnovasiyalar Mərkəzinin direktoru Vüsal müəllim verəcək. Hoş gördük Vüsal müəllim bu möhtəşəm tədbirdə, festivalda sizi. Buyurun, layihə haqqında bizə məlumat verərdiniz. Hoş gördük sizi stendimizdə. Festival çərçivəsində hazırlanmış sərgi pavilyonlarda agentliyin tabeli qurumları öz məhsullarına ilə çıxış edirlər. Sosial İnnovasiyalar Mərkəzi və Elektron Hökumətin İnkişafı Mərkəzi süni intellektə və virtual reallığa əsaslanan innovativ həlləri vətəndaşlarımıza təqdim edirlər. InnoLand İnkubasiya və Akselerasiya Mərkəzi də öz startapları, rezidentləri, öz məhsullarını ilə çıxış edir. Asan Radionu göstərmək istərdim. Asan Radioda burada festivalda öz səyyar studiyası ilə studiyasını formalaşdırmışdır. Yaşat fondunu qeyd etməmək olmaz. Şəhid övladlarından ibarət komanda işğaldan azad olunmuş ərazilərimizi əks etdirən maket üzərində öz dronlarla uçuşları həyata keçirirlər. Abad Səngərdən Sənəti adlı sərgi nümayiş elətdirir. Sərgidə müharibə dövründə zərərsizləşdirilmiş hərbi sursatlardan ibarət dəmirləri ibarət. Yeni yaradıcılıq sərgilənib. Yəni həmin güllələrdən yeni nələrsə yaradılıb. Bəli, həmin güllələrdən sənət əsərləri formalaşdırılmışdır. Həmçinin qeyd etmək istərdim ki, festival çərçivəsində sosial texnologiyalar müsabiqəsi təşkil olunur və onun təşkilatçısı Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyidir. Bütün vətəndaşlarımızı festivalda iştirak etməyə dəvət edirik və eyni zamanda öz stendimizə dəvət edirik. Ümid edirəm ki, onlar bəyənəcək və çox xoşlarına gələcək. Çox sağ olun, çox minnətdaram. Bəli, son müəllimin də qeyd etdiyi kimi çox mühüm yeniliklər var. Hansı ki, bütün dünyada da müharibədən öncə istifadə olunan gilizlər, güllələrdən yaradıcı əsərlər yaradılır və bu əslində müharibənin fəsadlarını özündə göstərir. Eyni zamanda da sənət əsəri olaraq insanlara gələ biləcək zərəri özündə göstərir və ən mühüm məsələ isə ondan ibarətdir ki, burada Qarabağımızın, Şuşamızın maketi qurulub, Ağdamımızın maketi qurulub və demək olar ki, festival iştirakçılarının çox diqqət mərkəzindədir və hər kəs gələrək burada nümayiş olunan şəhid övladlarının uçurduğu dronlara baxırlar Qarabağımızın səmasında. Bəli, hazırda bizdən bu qədər. Bundan sonraki efirlərimizdə daha ətraflı məlumatları sizə ötürməyə çalışacağıq. Çox sağ ol, Röya, ətraflı məlumata görə.